İskəndərova Amaliya İskəndər qızı, Məmməd Arif küçəsində yaşayan bir sakinəm. Həmçində yanımda duranlardır, həm bu qəbin sakinlərdir burada. Məsələ belədir ki, 3-4 ay bundan qabaq burada ev yanğını baş verdi. Həmən yanğın zamanı maşınlar gəlib onu söndürə bilmədilər. Qonşular qorxdular öz evlərinə keçəcək. Ona görə də hamı bir-birə əl-ələ verib həmən evi yandırdı, söndürdülər. Bundan əlavə, hələ sürət qatarı olmamışdı. Aşağıda bir uşağı maşın doğram-doğram elədi, nənəsi ətəyində yığdı, evinə apardı. Yəni, buralarda tez-tez qəzalar olur, təcili yardım gəlir. Təcili yardım orada durur yolun qırağında, deyir, xəstənizi çıxardın çölə. Bəlkə xəstədir, çox ağır bir vəziyyətdə yataq xəstəsidir, onu biz necə çıxarda bilərik çölə? Bu sizin belə. Problemimiz var. Problemimiz odur ki, biz burada yaşaya bilmirik. Burada Leningrad mühasirəsində yaşayırıq, sözün qısası. Blokada vəziyyətindəyik. Burada elə bir yol qoyulur ki, 1 metr yoldur, türməyə salınıb bizi. Burada heç cür yaşamaq, ən əzası insan faktoru var. Ən vacibi burada insan faktoru var. Yəni, burada insanların təcili yardımdır, fövqəladə vəziyyətlərdir, hamısını təmin eləmək lazımdır. Bunu biz mühasirə şəraitində ola bilmişik. Neçə ay bundan qabaq birinin anası öldü, həmən onu adyalın arasında qoydular, elə keçir. Pensioner bir adamım. 50 idi bu monkində, qəsəbədə yaşayırım. Biz burada bu divarı gətirib, çəkib, bu divarla nə oyana xəstə gedə bilir, nə uşaq gedə bilir, nə bir şey. Biz körpü yaxşı, körpü qoyuldu. Deməli, biz ölənlərimizi körpü ilə aparırız, yox cinazəni. Bu Azərbaycanda Avropa deyir. Avropa deyən şey budur, cinazəni körpü ilə aparırız, qardaş. Olmaz axı, bizim uşaqlarımız var, bizdə yazıqıq, qocalmışıq. Əgər belədir, bir dənə pirqaz versinlər, hamımızı güllələsinlər, qırılaq gedək də. Əgər bu nə olar, bir nətəri yaxşı, bir belə. Bəli, qardaş, müdaxilə eləmədə gəlib danışarsan. Valla, yol qoyub, ora bax, ged o yoldan hansı qadın keçə bilər? Hansı yol keçə bilər? Hələ qabaqda su idarəsinin 250-lik suyu gedir. Allah iraq eləsin, o partlasa, bu şəhər suyun içində olacaq, iki biz qarışıq. Yazıq döylük, qardaş, biz əmcan eləsinlər, yandı, bir dənə bacarını şılangı yox, bir dənə kranı yox, heç nəyi, bir dənə absolutnu yoxdur. Tutdu, öldü, meyid apardı, hardan aparmalıyıq, öz aramızda hardan aparmalıyıq, körpüdən çıxartmalıyıq da bunu, necə çıxar? Biz özümüz keçə bilmirik buradan, uşaqlarımız var, balaca, hamısı bağçaya gedən, məktəbə gedən buradan gedir, bizi köçürsünlər və salam. Biz o xahiş edilir ki, bizə bir dənə şərait yaratsın, imkan yaratsın, bizi buradan köçürtsün. Bizim burada körpələrimiz böyüyür, olmaz beləli yaşamaq. Bax bunu qoyma, evin arxasını qazacaqdır, onu qazanda bu ev uçmayacaq. Babla, bax bunun kağızı bax. Gəlib armaturları vurublar bura. Siz də qoymayın heç kimi. Qıza, oğlana cehiz aparırlar, necə apararlar? Görüm kimsə özləri, öz böyüklərin hamısı apara bilər, biz də aparaq. Necə aparaq, buradan necə gedək? Ayaqlarımız xəstə, qoca bir dəqiqə deyirdi, bu yoldan bizimdir. Biz buradan nətər keçməliyik, bax, mən buradan nətər keçəcəyik. Baxın, çəkin, bunu harada görünübdür? Bu harada görünüb, baxın, sözdə deyirsən, baxmadan. Burada görün, kim keçə biləcək? Səhər xəstə keçəcək, təcili yardım gələndə keçə biləcək. Kim keçəcək buradan? Yalvarmışıq, hər o tərəfdən bu boyda bir yer qoyduqlar, üç qarşında. Oradan keçmək olur, yağışda oradan gəlmək olar, sellərdə oradan gəlmək olar. Bütün gündə burada sular gedir. Biz Azərbaycan vətəndaşıyıq və bizim böyük hörmətimiz var öz prezidentimizə. Biz ondan hamılıqla xahiş edirik, bizim həyatımız üçün bir tədbir görsün. Ondan çox-çox xahiş edirik. Hər zaman ona hörmətlə yanaşan dəmir yolun sakinləri bunu müraciət edir hörmətli prezidentimizə. İnanıram ki, onun humanistliyi, onun gözəl bir insan kimi bizim qayğımıza qalmağı olacaqdır.